apardıq və Nazilə xanımla müayinə əsnasında məlum oldu ki, Nazilə xanım 27 dəfəyə qədər abort olunubdur. Bu da əlbəttə ki, xanım üçün çox acınacaqlı bir haldır. Çünki ən azından xanımlarımızın da yəni məlumatlı olsunlar ki, bu qədər yəni abort olunması bu qadın üçün, yəni orqanizmi üçün, həm beyin üçün, həm digər orqanlar üçün bir depressiyadır. Yəni bundan əlavə də qadının vaxtından əvvəl qocalmasına, dərinin turqoruna belə təsir eləyir. Məhz buna görə xanımlara da mesajım olardı ki, mütləq şəkildə kontraseptiv vasitələrdən istifadə etsinlər. Xanımımızı müayinə etdik, praktik sağlam sayılır. Sadəcə olaraq yaşam tərzində bir sıra yəni dəyişikliklər artıq eləməlisiniz. Gözəlliyinizi qoruyun, təravətini. Təşəkkür edirik Xəyalə xanım. O zaman biz sizi tərk edirik. Növbət həftə bir yeni görüşərik. Sağ olun. Sağ olun, doktor. Salam.